Salam əleykum dostlar. Bugün sizlərlə mən yenə Elton 5-ci videomda çəkirəm bu dəfə. 5-ci videomda normal Minecraft videosu çəkmişdim. 3-cü videoma qədər Minecraft videosu çəkmişdim. 4-cü videomda Free Fire çəkdim. Axşam Free Fire videosu qoydum. Bu dəfə də ağlıma bu oyun gəldi. Çünki bunu indi oynadım. Elə belə internet yoxdur. İnterneti qoşmamışam. Oynadım, udanmadım, udanmadım. Mənə maraqlı gəldi ki, bunun axırı nətərdir? Ha, indi deyəcəm sizə hansı oyundan bəhs edirəm. Ona görə də dedim ki, bunu YouTube-a çəkim və göstərim sizə necə udurlar. Məncə udanmaram, amma çalışacağam udmağa da. Amma baxıram, Free Fire-də elə 3 bəyən zat gəlib. Bax, əgər bu videoya 10 bəyən gəlməsə, bax, söz verirəm, heç bir nə video çəkən deyiləm. Bax, sizə deyirəm. Ən aşağısı 7 bəyən. Ən aşağısı 7 bəyən. Normalı 10 bəyən gəlsin. Bu nədir? Cəmaət bir dənə video qoyun ki, 50 min zat bəyən gəlir onlara. 20 min onlara bəyən gəldi də sevinmirlər. Deyirlər 40 min eləyin bəyəni. Mənə heç olmasa bir 10 bəyən gəlsin də. Biraz bəyən atın da. Baxanlar, xahiş edirəm, bəyən atın. Bəyən atmayacaqsınızsa, abunə olmayacaqsınızsa, yorum yazmayacaqsınızsa, yəni baxmaya bilərsiniz. Baxmayın videoya. Nəysə, oyunumuzun əsas məsələsinə keçək. Burada interneti söndürürsən, burada bir məsəl üçün ağzından gələn bir nəsə yazsan, internet yoxdur deyə bunu basanda belə bir oyunumuz gəlir. Bunu çox adam tanıyır və bunun üstünə tıklayırsan. Burada nə qədər sıfırlar var? 6 dənə düz sıfır var burada. Və 6 dənə sıfır donana qədər saniyəni heç kim çatdıramayıb İndiyənə kimi ha. İndi oynayıram. Bax, görürsünüz, saniyə tez-tez gedir. Bu dolana qədər bunu çatdıra bilən yoxdur. İndi mən də bunu çatdırmağa çalışacağam. Getdikcə daha da zorlaşacaq görevlər. İndi ya Allah, görək nə qədər biləcəyik. 6-7 dəfə yoxlayacağam. Baxın, bax, getdikcə çətinləşir. Baxın. 97 uduzdum. Bura 1 milyona yaxın yığmalısan saniyə. Bunun üçün hardasa 1 saat lazımdır demək. Yəni 1 saata bu dolar. Ki gedirəm yaxşıdır. Qəşəng gedirəm. Baba, indi ortaya. De, de, de. Hoppa. Ya. Qəşəng. Aşağı düş. Hoppa. Görürsünüz, sizin qardaşınız professionaldır. Bu arada sizin bütün telefonlarda var bu. Sadəcə yapı keçmiş telefonlarda yoxdur. Redmi, yəni Samsung 16 yaddaşı Samsunglarda zətdə yoxdur da. Beləncə bir yazanda gəlmir. Yəni oynamaq istəyən telefonunda ayda, ayda nə qədər yığmışdım? 257 yığmışdım, yəni uduzdum. Oynamaq istəyən oynasın, nə qədər ən çox nə qədər puan yığdığına yoruma yazsın bunda, bu oyunda. Mən ən çox deyilsə 250-ci yığdım bayaq, bilmirəm, çox neçə idi yığdım bayaq. Ən çox o qədər. Yəni kim bəlkə bunu udan da var bəlkə. İnanmıram udan var, amma güclü oynayanlar da var da, bunun profesionalları da var bu oyunun. Amma çox çətin oyundur ha. Belə bu oyuna, oy da bu nədir? Bu oyuna çox bəyən gəlsə, abunə zat, ay da. Hər nəysə, bu oyuna daha çox abunə, bəyən gəlsə, bunun ikinci elə bir versiyasını çəkəcəm. Yəni ikinci bölümünü çəkəcəm bunun videonun. Bunda bir dəfə bu yox, o var ya, belə tullan ne, kenguru nədir o. O oyunun axırını gedəcəm. Oyunun axırını bilən var, amma oynayacağam sizin üçün. Oyun axırını çox adam bilir. Hamı tullanır kenguru, tullanır, tullanır, belə bassanın üstünə, ağacların üstünə tullanır. Ay belə tullanır, tullanır, tullanır. Ey belə əziyyət çəkir. Ay da, hər nəysə. Ey belə əziyyət çəkir. Axırda da o satan, o istədiyi qızı kenguruya görə tullanır. Axırda ey belə əziyyət çəkir. Onun yanına çatarkən, ey belə zorluqlardan çəkir də. Onun yanına çatarkən onun istədiyi başqasına gedir də, yəni onun yanına gəlmir. Onda da ağlamalıdır oyunu axırına. Oyun axırına heç getmək olmaz, amma oyun da bilmirəm, bu oyun çətindir yoxsa yox. Hansı oyun daha yaxşıdır? Bu oyun yoxsa yox? Ah, eyda. Aşağıdan gedə bilərdimi? Hər isə də danışmıram. Əsas danışıram, başım qarışır, bu oyunu oynayamıram. Bunu əvvəl yığmışdım, bir dəfə oynamışdım. 300 nömrəsi yığmışdım. Normal yığmışdım. Bu oyunu niyə bu qədər çətin eləyiblər? Çox çətindir. Həddindən artıq oyun çətindir. Ha, fikir versiniz, bu əvvəl oyun bu bulud ağ idi. Ağappaq bulud idi. Belə ağappaq bulud idi. İndi dəyişilib buludlar. Bura bax, elə bir belə dəyişiklik olub da, necə deyim. Allah, ben buradan nətər keçim? Çox çətindir ora. Buludlar var, bulud qarşınıza çıxanda qara tər, belə qara ağ fason tərdir bulud. Amma əvvəl əsl bulud kimi idi, beləncə ağ bulud. Altda buludlar var, ağ. Eləncə idi bulud. Dəyişib buludlar. Den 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 den. Yavaş yavaş. Heç yaxşı. Ayda. Oh, əsəbləşdim deyə. Bu dəfə eləyəcəm. Sizin xətrinizə, abunəçilərimin xətrinə, mənə bəyənənlərin xətrinə, Niki dostumun xətrinə, Nihadın sinif yoldaşımın xətrinə oynayıram bunu. Getdik. Nihada da buradan salamlar olsun. Mənim dostum, sinif yoldaşımdır. Mənə də bəyənir də, abunə olub da, yorum da yazıb da. Ya Allah, onun xətrinə, bax Nihadın xətrinə. Ay, Nihat sən də bağışla. Hə, nəysə biraz, yəni yenə də Nihadın xətrinə gəl. Gəl. Əsl Nihadın xətrinə. Gəl. Siz mənim nikimdən güclü ola bilərsiniz, hə? Hoppa. Hoppa. Hop. Buradan keçdik. Profesionalam mən bu oyunda. İstəyirsiniz bu 5-6-cı videomda, indi bu 5-ci videoda, hə. 6-cı videomda Free Fire yenə çəkim videosu ya da Minecraft. Yoruma yazın da. Yoruma yazın ki, hansı videonu oynayayım, hansı oyunu oynayayım. Hayda. Heç olmasa Nick'in xətrinə yaxşı oynadım, güzəştdə neçə. Amma yenə də Nick'in xətrinə, hər dəfə Nick'in xətrinə. Bu dəfə həqiqətən də Nick'in xətrinə oynayım. Bulut. Hoppa, ikisinin arasından gördün Nick'i necə keçdim. Ayda. Mən niyə belə yazı eləyirəm deyən. Bunu udacam, mənim üçün beynim söndü. Beyin söndü deyəm. Çox çətin eləyiblər oyunu. Çox gəlir. Beləncə ara bir quş gəlsə keçərəm. 3-4 dənə quş gəlsə keçərəm. Amma çox gəlir də. Sıxlıq olur. Vay, başladı çoxalmağa. Bravo. Buludlar, zatlar. Oy dedə. Elə bu elə belə bir şeydir. Baba, qaba elə bu elə mən 100 nəmliçiyə yığıram beləncə idi. Gör 6000 zat yığanda nə qədər çətinlər gələcək. Deyəsən udanmayacağam. Çox çətin də bu. Bəlkə yuxarıdan gedək, ancaq aşağıdan gedirəm. Yuxarı tərəfi ilə gedək, bəlkə orada az olar. Harada azdır, oradan gedək belə. So, buradan belə. Heç yaxşı gedirəm. Niki sənin xətrinə oynayıram ha bunu. Niki. Hoppa. Hop. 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 Allah, bu nədir? Ah. Hayda. Yer qalmamışdı orada. Çox da yuxarı çıxanda baxın dostlar, yanır beləncə. Yuxarı dəyəndə ölür, bayaq dəydim, öldüm yuxarı. Hayda, mal getmişdim hə. Upa, upa. Elə ki, yaxşı gedirəm. Ha, nə olar, bir dənə bu oyunu tutsaydım, nə olar, nə oldum. Ürəyim üzülmüş, elə dəydim. Bu işlər mənə yazıq gəlsin də, mənə kömək edin də, nə? Mənə maraqlı deyir. Bu oyunda nətərdir? Ayda, uf. Amma çox yığdım, ha, 218, heç olmasa normaldan çox yığdım. Heç olmasa bir 400-500-ə çatsam, görüm qabaqda daha da çətinlər gəlir axı. O da, getdim yenə. Of, gözünüz aşağı düşəndə görürsən. Sigma, Sigma boy, Sigma, Sigma boy. Sigma mahnısı. Yox bir. Deyən, baba professional. Baba necə qılatıram? Hüp. Ayda. Yəni 10 dəqiqədir video çəkirəm. Bu dəfə keçəcəm. Nə olar keçim, nə olar, nə olar. Nə olar, nə olar. Bir dənə keçsəydim bunu. Heç olmasa bir 300 yığım da. Nə 200 də eləyirəm qalıram. 200-dən 218 zat eləyirəm. Görürəm. Elə ki. Aa, quyruğuna dəydim. Nə olacaq? Ayda. Oyun çox çətindir. Həddindən artıq. Nə qarım məndə? Da bundan artıq nə qara bilərəm? Bax, normal gedirəm mən. Yuxarıdan gedim, aşağıdan gedim bilinmir. Buradan aşağıdan getməliyəm, hə? Hə. Evet, aşağıdan gedim. Hə. Deyəm buradan da beləncə yuxarı. Qəşəng, qəşəng, qəşəng. Hoppa, elə bildim dəydi. Yuh, hayda. Əsəbləşirəm. Belə udulanda əsəbləşirəm. 300 eləyəcəm. 300 eləməsəm, bax 300. Oyunu udmaq amacı ilə bu videonu çəkirəm. Gör nə eləyirəm. Yarısını çatan bilirəm. Yəni. Birinci söndü məndə. Gəl. Gəl. Hoppa. Belə. Yaxşıyam deyəcəkdim. Elə ki yaxşıyam deyəcəkdim ki, bu nədir? Hayda, bu qədər çətin bir şey olar, baxın. Bura bax, bura bax. Ehtiyat. Aha. Hayda, nə qarmaq mən. Aşı vurmasaydım dəyəcəkdi ora. Çox çətindir bu. Amma bu arada ən çoxlarından biri bu oldu deyəsən. 242. Bir daha da eləyirəm bax, bir daha da eləyirəm. İnşallah 300 yığım heç olmasa. Görüm daha qabaqda nə qədər çətinliklər var. Bax, mənim kimi professionallar yoxdur. Hayda, başım qarışdı yəni. Ya Allah. Ah, nə var mənim, gəl, gəl. Görücü beynim qarışdı. Gəl. Hoppa. 12 dəqiqə deyə video çəkirəm. Aha. Hələ ki, qəşəyəm. Hələ ki, bomba kimi gedirəm ha. Nə olar, beləcə az-az gəlsinlər. Deyim, əvvəlkindən də çətinləşib bu. Nədir? Əvvəl var ha, bunu oynuyordum. Hayda. 300 eləməliyəm, yox, 300 eləyəcəm, eləyəcəm 300, 300 eləyəcəm. Əvvəl oynuyordum, bu qədər gəlmirdi. Dəyişib biraz. Əvvəlkindən bəri dəyişib, sağ olun, salamat qalın. Da oynayamayacağam. Çünki çox çətindir oyun, çox çətin, çox çətin, çox çətin. Həddindən artıq daha uduzuram. Sağ olun, salamat qalın da oynayamayacağam. Sağ olun, salamat qalın. Gələn videoda görüşərik. Yorumlara yazın hansı oyunu oynayayım, hansı oyunu oynamayayım. Ya da bunun hiləsi varsa deyin mənə. Bu oyunun hiləsi varsa deyin. Sağ olun, salamat qalın.